Sabahınız xeyir olsun. Ataya səhər davam edir. Qeyd edək ki, studiyamızın qonaqları Azərbaycan Dövlət Akademik Musiqili Teatrın aktyorlarıdır. Rejissor aktyor Zaur Əliyev, aktyor Ruslan Ağa və İranə Kərimova bizlə bərabərdir. Söhbətimizi davam edirik. Davam edirik. İranə xanımla davam edirik söhbətimizə. Yəqin ki, izləyicilər sizə baxanda İranədən daha çox yarğunat görürlər. Çünki məncə bu obraz sizə bir ayrı bir belə məşhurluq gətirdi həm. Danışaq ondan, nələr dəyişdi həyatınızda? Mənim ilk filmim idi, yəni debutum idi və təbii ki, onun verdiyi o həyəcan hissi, o məsuliyyət hissi də çox böyük idi. Və həqiqətən də yarğunat mənə çox böyük uğur gətirdi. Bir aktrisa olaraq heç təbii ki, yəni çox uğur qazandım. İnsanlar tərəfindən tanınmağa, sevilməyə başladım. Heç gözləmədiyim bir anda. Təbii ki, bunlar hamısı çox xoşdur və bir insan olaraq da mənəvi dəyərlər olaraq yarğunat mənə çox şey qatdı. Mənə əsl sevginin, saf təmənnası sevginin nə olduğunu, nəinki mənə elə hamımıza bunu öyrətdi və yarğunatın yeri, bəli, mənim üçün tam ayrıdır. Bundan yanaşı teatrda da fəaliyyət göstərirəm və elə yeri gəlmişkən ilk rolum mənim Vendi roludur. Çox sağ olsun, rejissorumuz Zaur da bu rolu mənə havalə elədi. Ümumiyyətlə, uşaq tamaşasında rol almaq, uşaqları rolumuza, hekayəmizə inandırmaq çox məsuliyyətlidir və daha çətindir. Bəzən insanlara elə gəlir ki, uşaq tamaşasıdır, yəni çıxıb oynayırsan. Amma əslində elə deyil, elə ən çətini uşaqları buna inandırmalıdır. Başqa sözlə desək, Zaur sizi kəşf etdi. Zaur özü də istedadlı gənc dostlarımızdandır. Ümumiyyətlə, onların sizin də yaradıcılığınız genişdir. Bir çox festivallarda, tamaşalarda sizin işlərinizi görmüşük. Elə 4.4 qısa tamaşalar festivalından da danışaq. Zaur, orada da uğurlu nəticəniz oldu. Deməli, Mədəniyyət Nazirliyi və Teatro.az saytının bir layihəsi idi. 4.4 qısa tamaşalar festivalı idi. Səhv eləmirəmsə 22 və ya 23 tamaşa teatr qatılmışdı. Peşəkar və qeyri-peşəkar teatrlar. Və bu tamaşaların içərisində bizim də indi modda olan bir söz var, kreativ. Əvvəllər kreativ ideya var idi. Arxasında bunun təcrübəli, məsuliyyətli insanlar yox idi. İndi kreativ ideya da var, məsuliyyətli insanlar da qatıldı bu bizim tamaşaya. Elə İrana xanım da iştirak edirdi həmin tamaşada və biz musiqili bir kompozisiya elədik və biz də o tamaşaya qatqımız, festivala qatqımızı qatdıq ki, görək nə alınır, nə baş verib və Musiqilər Heyəti sağ olsun dəyərləndirdi, bizi ikinci yerə layiq gördü və Akademik Musiqili Teatr üçün də, mənim üçün də, iştirakçılar üçün də bu çox uğur idi və məhz müharibə mövzusunda festival oldu və bu mövzuda biz festivalda yer tutmağımız daha qürur verir ki, biz də nəsə elədik. O qatqını hər kəs deyir ki, əlavə etsin. Ruslanın da əslində yaradıcılığı maraqlıdır tamaşaçılara da. Düzdür, burada indi siz başqa bir obrazla əyləşmişsiniz. O tamaşanın obrazı hələ də davam edir. Amma istərik ki, danışasınız ki, irəlidə hansı tamaşalarda sizi görə biləcəklər? İrəlidə bizdə ümumiyyətlə akademik musiqili teatrda yeni işlər, yeni proyektlər, belə deyək də, çoxdur. İnşallah mən hər şeyi deməyəcəm burada, qoy biraz sirri qalsın. İnşallah ki, yeni tamaşalar olacaq və sürprizlər olacaq. Bəli, yeni repertuar olacaq, gəlib izləyə bilərlər və indi yeni il dönəmidir. Sabah, birisi gün inşallah saat 12-də, 2-də, 4-də Buratina tamaşası olacaq. Çox gözəl tamaşadır. Rejissor Elməddin Dadaşov. Tamaşaçılarımız, balaca dostlarımız gəlib izləyə bilər. Ruslanın sözünə qüvvət, bizim yeni bir layihəmiz də var, tamaşa layihəmiz deyək də belə. Miguel de Cervantes'in Don Quixote əsəridir və o əsərdə psix tamaşası adam Ertuğrul Kamalov tamaşanı qurur. O tamaşada teatrın yaxşı mənada aparıcı aktyorlar iştirak edir. Həmçinin mən də o tamaşada iştirak edirəm və çox sevinirəm. İnşallah o tamaşamız da bizim inanıram ki, çox böyük uğur qazanacaq. Əslində sevindirici bir haldır. Nigar, məncə sən də təsdiq edəcəksən ki, son dövrdə teatrda gənclərin təşəbbüsünü görürük, onların işlərini görürük. Artıq onlar üçün bir başqa, sanki bir dönəm deməzdim əslində, amma başqa bir şərait görürük onlar üçün və o şəraitin də bəhrəsi göz qarşısındadır. Bizə də elə şərait yaradan bizim teatrın direktoru Əli İsmət Allayevdir. Həqiqətən də demək olar ki, heç bir gənci təklifini boş qaytarmır. Qulaq asır dinləyir. Birinci sözü olur ki, necə kömək eləyim? Ona görə də biz gəlib bu ərsəyə çıxmışıq. Təşəkkür edirik. Bütün şərait olacaq, uğur da olacaq, nailiyyət də olacaq. Amma maraqlıdır ki, bu Peter Pan'ın axırı necə olacaq? O problem öz əlini tapacaq yoxsa yox? Gəlin belə danışaq. Sabah bütün tamaşaçılar, uşaq tamaşaçılar gəlsinlər teatra. Bu qalmaqalın sonu necə olacaq, necə baş verəcək, nələr baş verəcək, kim kimə qalib gələcək.
Mən elə bildim ki, Zaur deyəcək ki, Abbas ağa, sabah Nigarla bərabər gələrsən, tamaşanın Bəli, axırına baxarsan, amma Zaur onu demədi. Dəvətlisiniz. Siz əvvəldən Onu mən deməliyəm, siz orada olmalısınız. siz olmalısınız orada. Siz Yəni biz artıq orada bir ev sahibi kimi gedib iştirak edə bilərik. Uğurlar arzu